İkinci Qarabağ müharibəsindən sonra Azərbaycan və Ermənistan arasındakı münasibətlərin normallaşdırılması istiqamətində Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Rusiya xüsusi fəaliyyətlə seçilir. Sülh danışıqlarını əngəl yaradan məsələlərdən biri də bu formatların düzgün və ədalətli şəkildə keçirilməməsi göstərilir. Brüssel, Moskva, Vaşinqton arasında kəskin ziddiyyətlərin olması və bir çox hallarda bir-birinə düşmən gözü ilə baxmaları nəticə etibarilə Cənubi Qafqazdakı sülh prosesini geciktirir. Belə olduğu halda danışıqlar üçün növbəti format hansı ola bilər? Ən real imkan kimi məs Tbilisi formatını, yəni Gürcüstanın vasitəçiliyi nəzərdən keçirmək lazımdır. Və hazırda nəzərə alsaq ki, Qafqaz evi məsələsi də gündəmdədir. Yəni Ə, Qafqaz evi məsələsinin mahiyyəti nədir? Qafqazın 3 ölkəsi arasında normal münasibətlər ə, deməli baş tutsun və bu da bütün Qafqazın inkişafına və sabitliyinə töhfə verəcəkdir. Və belə olan halda mən düşünürəm ki, Gürcüstanın bu sülh danışıqlarını ev sahibi eləməsi və Tbilisi formatının işə düşməsi ə, daha ə, səmərəli olar. Azərbaycan və Ermənistan liderlərinin Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin də iştiraki ilə Brüsseldə planlaşdırılan növbəti görüş baş tutmadı. Bu günədək Brüsseldə 6 görüş keçirilib. Bəs planlaşdırılan növbəti görüş nə zaman keçirilə bilər? Brüssel görüşünün növbəti dəfə keçiriləcəyini söyləmək mümkündür. Yəni bu növbətcə bir görüş ola bilər. Hesab eləmirəm ki, bu görüşdə e, real nəticələr əldə olunacaq. Çünki Paşenyanın e, mövqeyi bundan ibarətdir ki, e, yaxın vaxtlarda sülh imzalanıla bilər. Bilər bu ümmi anlaşdır, mücərrəd anlaşdır. E, ola bilər ki, bu ilin sonunda kəsilsin ilə yekun vurmaq hesabat xarakterli bir Avropa ittifaqının təşəbbüsü olsun. Amma bu görüş təbii ki, üç tərəfli ola bilər. E, burada hansısa bir digər tədbirlər çərçivəsində pirazda bir e, Azərbaycan-Ermənistan məsələsini bir əlavə, bir bənd kimi ora əlavə etməkdən əsə e, ayrıca bir görüş əlahi də bir görüş planlaşdırıla bilər. Yoxsa da gələnin ilavələri üçün nəzərə tuta bilər. Moskvada liderlər arasında sonuncu dəfə görüş 2023-cü ilin mayında baş dı. Son zamanlarda isə Rusiyanın üçtərəfli görüşlərin keçirilməsi ilə bağlı təkliflərinə Ermənistan cavab vermir. Hazırda İrəvan və Moskva arasında olan münasibətlərin kəskinləşməsi bu görüşün baş tutmasını da ləngidən məsələlərdən biridir. Ekspertlər deyirlər ki, Ermənistanın Fransa ilə yaxınlaşması və Qərbin havadarlığı regionda sülhün gecikməsi ilə nəticələnir. Ermənistan rəhbərliyinin öz siyasət kursunu 180 dərəcə dəyişərək Qərbə və daha dəqiq desək Fransa'ya yönəltməsi istərsəməz -istə Ermənistanın Moskva platformasından bir növ çəkinməsi anlamına gəlir ki, bu baxımdan Moskva görüşlərinin baş tutmamasının da əsas səbəbkarı məhz Ermənistandır. Yəni sözsüz ki, bu Moskvadakı görüşün baş vermə ehtimalı mənim qədər də olsa var. Əgər Ermənistan ə, bu prosesin ə, sülh prosesinin sürətlənməsini istəyirsə, ə, mən düşünürəm ki, onun üçün danışıqların Moskvada və ya Tbilisi-də baş tutmasının, baş tutmasının fərqi olmamalıdır. Siyasi şərhçilər deyirlər ki, Gürcüstan, Azərbaycan və Ermənistanın danışıqları üçün yeni platformaya çevrilə bilər. Regiondakı yeni reallıqlar göstərir ki, sülh müqaviləsi Tbilisi-də imzalanıla bilər.